Bu dünyanın işlerine, qara qara daşlarına, güc gəlib göz yaşlarına, ağlama şəhid balası. Sənin atan cavan gedib, ürəyində güman gedib, bu torpağa qurban gedib, ağlama şəhid balası. Yetim qalan körpə quzu, səsin tutub çölü, düzü, ağlayıb ağlatma bizi. Ağlama şəhid balası. Nə qismətdir götürüb ye, öz yurdunda oturub ye, bir quru əlcə çörəyi göz yaşına batırıb ye. Ağlama şəhid balası. Mətin olar yetim qalan, vətən sənin atan, anan, səfər oğlu sənə qurban. Ağlama şəhid balası, səfər oğlu sənə qurban. Ağlama, ağlama şəhid balası.